Bağışlayan ve mehriban Allah'ın adıyla. Halal Studiyası təqdim edir. Məsum imamlar ilahi nurun şuaları olub, Allah bəndələri üçün hidayət yolunu işıqlandırırlar. Onlar hər cür xəta, azğınlıq və yanlış düşüncələrdən pakdılar. Onların hidayəti yalnız bir cəhətdə deyil, insan varlığının bütün sahələrini əhatə edir. Məxsus bir zaman və məkana da aid deyil, bütün bəşəri yeganə kamala doğru sövq etməkdədirlər. Fitrətləri oyadıb Allaha doğru yönəldirlər. Onların bu qeyri-adi varlıqları adi insanlar cümləsindən ilahi bir istisnadır. Odur ki, hələ kiçik yaşlarından belə müqəddəs vücudlarından hikmət cari olub, insanları bəhrələndirər. Bu parlaq vilayət simalarından sayca 9-cusu Həzrət İmam Mühəmməd İbn Əlidir. O həzrətin künyəsi Əbu Cəfər, ləqəbləri Təqi, Cavad, Muxtar, Mürtəza, Müntəcəb, Qane və Alimdir. Allah Təaladan çox qorxub çəkindiyi üçün Təqi, səxavətli olduğu üçün Cavad adlandırılmışdır. İmam Mühəmməd Təqi Hicri qəməri 195-ci ildə Rəcəb ayının 10-da Mədinə şəhərində dünyaya göz açmışdır. Atası 8-ci İmam Rızadır. Anası Həzrət Rəsulun yoldaşı olmuş Mariya Qibdiyyənin nəslindən hesab edilən Səbikə adlı çox fəzilətli bir qadındır. O əxlaqi dəyərlər baxımından öz dövrünün bütün qadınlarından üstün sayılırdı. İmam Rıza Səbikəni Xeyzuran adlandırmışdı. Bir gün İmam Rıza bacısı Həkiməni yanına çağırıb buyurdu. Bugün Xeyzuranın mübarək övladı dünyaya gələcək. Onun yanında olmağını istəyirəm. Həkimə deyir ki, körpə doğulduğu üçüncü gündə gözlərini səmaya doğru açdı, sağa sola baxıb buyurdu. Əşhədü ən la ilahə illəllah və əşhədü ənnə Muhammədən Rəsulullah. Bu qəribə halı görüb qorxdum və Həzrət Rızanın hüzuruna gedərək olanları ərz etdim. İmam buyurdu, bundan sonra ondan gördüyün qeyri-adi hallar indi gördüyündən daha çox olacaq. Əbu Yahya Sənani deyir ki, İmam Rıza oğlu Cavada işarə edərək belə buyurdu. Bu elə bir mövluddur ki, şiyələrimiz üçün ondan xeyirli bir uşaq dünyaya gəlməmişdir. Başqa bir hədisdə İmam Təqinin təvəllüdündə Həzrət Rızanın belə buyurduğu yazılır. Haqq Taala mənə elə bir övlad nəsib edib ki, dəryaları yaran Musaya bənziyir. Anası pak və müqəddəsdir. Özü təmizlik və saflıqda İsa İbni Məryəmə oxşuyur. Sonra əlavə etmişdir. Bu övladım zülm və sitəmlə öldürüləcək və asiman əhli onu ağlayacaqdır. Allah onu öldürənə, düşməninə və ona zülm edənə qəzəblənəcəkdir. Qatili onun qətlindən sonra
öz yaşayışından bəhrələnməyəcək və tezliklə ilahi əzaba düçar olacaqdır. İmam Rızanın katibi olmuş Məhəmməd İbni Əbu İbad qeyd edirdi ki, o həzrət oğlu İmam Təqini Əbu Cəfər deyə anar və ona hörmətlə yanaşardı. Bir gün İmam Rızanın belə buyurduğunu duydum. Məndən sonra Əbu Cəfər mənim vəsim və ailəm arasında vəkilim olacaqdır. İmam Rıza Məhəmməd oğlu Xəllad adlı səhabəsinə belə göstəriş vermişdir. Mən Əbu Cəfəri öz yerimdə əyləşdirib öz canişinim təyin etmişəm. Biz elə bir nəsildənik ki, kiçiklərimiz hər şeyi böyüklərimizdən irs aparır. 8-ci imamımız Həzrət Rızanın ömründən 40 ildən çox vaxt keçirdi, lakin onun övladı olmamışdı. Bu məsələ o zamanın şiyələrini narahat edirdi, çünki Peyğəmbərin buyurduğuna görə 9-cu imam 8-cinin oğlu olmalıydı. Bu səbəbdən Allah Teala'nın İmam Rıza'ya bir oğul əta edəcəyinin intizarındaydılar. Bəzən də imama müraciət edib, Allahın o həzrətə bir oğul lütfetməsi için dua etməsini istəyirdilər. İmam onlara təsəlli verərək, səbr etmələrini buyurardı. Üstəlik cəmiyyətdə vaqifilər adlanan bir dəstə əmələ gəlmişdi ki, onlar öz maddi məqsədləri səbəbindən nəinki İmam Rızanın imamətini qəbul etmir, hətta imamətin davam edib etməyəcəyini, canişinliyin 12-yə yetib yetməyəcəyini sual altına alırdılar. Vaqifilərin başçılarından olan Hüseyn İbni Qiyamə, İmam Rızanı sonsuz qələmə verib ona yazdığı məktubda deyir, sənin övladın olmadığı halda necə imam ola bilərsən? Həzrət Rıza cavabında yazır, sən hardan bilirsən ki, mənim uşağım olmayacaq? And olsun Allaha, çox keçməz ki, Allah mənə haqqı batildən ayıran bir övlad nəsib edər. Nəhayət İmam Təqinin dünyaya gəlişi bu ixtilafa son qoydu. Şübhələr yox oldu və cəmiyyət iman və etiqad saflığına qovuşdu. 9-cu imam hələ uşaq yaşlarında imamət məqamına yetişmişdir. İlk baxışda belə bir sual meydana gəlir ki, bir uşaq müsəlmanların rəhbərliyinin məsuliyyətini necə öz öhdəsinə götürə bilər? Peyğəmbərin canişini olma kəmalına çata bilərmi? Cavabı, həqiqət mənbəyi Qur'an-ı Kerimdə axtarsaq görərik ki, imamət və peyğəmbərlik Allah Taalanın seçdiyi və layiq bildiyi bəndələrinə verdiyi ilahi bir məqamdır. Belə şəxslər adi insanlardan istisna olmuşdular. Məryəm surəsinin 12-ci ayəsində oxuyuruq. Ey Yəhya, kitabdan bərk yapış, biz uşaq ikən ona hikmət verdik. İmam Baqir buyurur ki, Zəkəriyyə Peyğəmbərin vəfatından sonra kiçik yaşlı oğlu Yəhya onun nübüvvətini irs aparmışdır. Deməli, bu müqəddəs ilahi məqamda yaş məsələsi yoxdur. Bu işin mümkün olmadığını sananlar, məsum imamları adi insanlarla səhv salmışlar. Halbuki Allah Taala bəzi məsləhətlər üzrə bütün elmi kiçik bir uşağa da verməyə qadirdir. Bilirik ki, uşağın dil açıb danışması üçün ən azı 12 ay vaxt keçməlidir. Ancaq Qur'an-ı Kerim Həzrət İsa'nın dünyaya gəldiyi ilk günlərdə dil açıb danışdığını söylüyor. Məryəm surəsi 30-32-ci ayələrdə oxuyuruq. Allahdan bir möcüzə olaraq körpə İsa dilə gəlib dedi, mən həqiqətən Allahın bəndəsiyəm, o mənə kitab verdi, özümü də peyğəmbər etdi. O harda oluramsa olum, məni mübarək etdi və mənə diri olduqca namaz qılıb zəkat verməyi tövsiyə buyurdu.
O həmçinin məni anama qarşı itaətkar və nəvazişkar etdi, zülmkar və asi qərar vermədi. Çox ehtimal ki, bu məsələ zamanında müzakirə mövzusu olmuşdur. Əli İbn Əsbat deyir, bir gün İmam Təqinin hüzuruna getmişdim. O həzrət mənə buyurdu, Ey Əli İbn Əsbat, Allah Taalanın imamət məsələsində gördüyü iş, eyni ilə peyğəmbərlik məsələsində gördüyü iş kimidir. Allah Taala Həzrət Yusif barəsində buyurur, Yusif ən yetkin dövrünə çatdıqda ona hikmət və elm verdik. İmam Rızanın səhabələrindən başqa birisi belə nəql edir, Xorasanda o Həzrətin yanındaydım. Orada olanlardan biri imamdan, əgər başınıza bir iş gəlsə, sizdən sonra kimə müraciət edək deyə soruşdu. İmam Rıza buyurdu, oğlum Cavada. O şəxs onun hələ az yaşlı uşaq olduğunu bildirdi. İmam Rıza buyurdu, Allah Taala Həzrət İsanı Peyğəmbər və yeni şəriyyət sahibi seçəndə o oğlumdan daha kiçik yaşlıydı. Tarixçilər yazırlar ki, Hicrətin 202-ci ilində İmam Rıza Məmun tərəfindən zəhərlənib şəhid edildikdə, o həzrətin oğlunun təqribən 7 yaşı var idi. Buna görə də Bağdad və digər şəhərlərdə müxtəlif fikirlər yaranmağa başlayır. Həmin dövr Mötəzilə məzhəbinin qol budaq atıb genişlənərək nüfuz tapdığı bir dövr olmuşdur. Yerli hökumət də onları himayə edir, digər məzhəbləri zəiflətmək üçün əlində olan bütün maddi və mənəvi imkanlardan istifadə edildi. Mötəzili olanlar yalnız insanın ağlına arxalanır və dini hökmləri bu müstəvidə ölçürdülər. Bir uşağın kiçik yaşlarından rəhbərliyə yetişməsi ağıllarına sığmadığı üçün onu dərin dolaşıq fikhi suallarla məğlub edəcəklərini, özlərinin haqlı olacaqlarını düşünürdülər. Belə mürəkkəb zamanda İmam Təqi elmi müzakirələr təşkil edir, bununla da həqiqi marifi xalq arasında təbliğ edirdi. Bu məclislərdən ilki Hicri 202-ci ildə həcc mövsümü ərəfəsində baş tutmuşdur. Bağdad və digər şəhərlərin alim və bilicilərindən 80 nəfər həccə səfər edərkən Mədinə şəhərində İmam Sadiqin evinə gəldilər. Kiçik yaşlı İmam Təqi onların məclisinə təşrif gətirdi. Hamı ayağa qalxıb o həzrəti salamladı. Sonra bir-bir suallarını verməyə başladılar. İmam hamıya qəti və qaneedici cavablar verdi. Tarixçilər yazırlar ki, bu sualların sayı 3000-ə çatırdı. İshaq İbn İsmail deyir, mən də o məclisdə var idim. O həzrətdən soruşmaq üçün 10 sual hazırlamışdım. Öz-özlüyümdə dedim, əgər suallarıma doğru cavab versə, o həzrətdən istəyəcəyəm ki, dünyaya gələcəyini gözlədiyim yeni övladımın oğlan olması üçün Allaha dua etsin. Hamı öz sualını soruşduqdan sonra, mən də söz üçün ayağa qalxdım. O həzrət məni görcək buyurdu, Ey İsaq, onun adını Əhməd qoyarsın. Bu hadisədən sonra Allah mənə bir oğul əta etdi, mən də onun adını Əhməd qoydum. Belə elmi məclislər imamət həqiqətinin təntənəsi ilə bitir və İmam Təqinin əsl kimliyini tanıtdırırdı. Alimlərdən Əl-Cüzeyni yazır, İmam Təqi elm, təqva, zahidlik və səxavətdə atasının tutduğu yol ilə gedirdi. Cahiz Osmanı deyir, Əli və onun övladları xalq içində ən sevimli şəxslər idilər. Onlar alim, zahid, ibadətlə məşğul olan, şücaətli, səxavətli və pak insanlar olmuşlar. Ərəb və Əcəm nəsillərinin heç biri bu cür şərafətə malik olmamışdır. Nişapuri qeyd edir, İmam Təqi yaşının azlığına baxmayaraq, elm, hikmət, ədəb və əqli kamilliyi baxımından elə yüksək mərtəbəyə yetişmişdir ki, o dövrün böyük elmi şəxslərinin heç biri o zirviyə çata bilməmişdir.
İmam Təqi əleyhissalam öz həyatında iki Abbasi xəlifəsi ilə həmzaman yaşamışdır. Məmun və Mötəsim. Bu xəlifələrin hər ikisi Həzrəti məcburi şəkildə Bağdada gətirmiş və İmam Rıza əleyhissalam barədə icra edilən siyasəti davam etdirərək onu paytaxta saxlamaqla nəzarət altına almışlar. Məmun xəlifə olanda bir sıra siyasi çətinliklərlə üzləşdiyindən Peyğəmbər ailəsi ilə münasibətlərini düzəltmək qərarına gəlir. Elə bu məqsədlə İmam Rızanı vəliəhdliyi qəbul etməyə vadar edir. Digər tərəfdən, Abbasilər hakimiyyətin Ələvilərə keçəcəyindən qorxub, Məmunun bu hərəkətinə qarşı çıxmağa başlayırlar. İmam Rıza şəhid edildikdən sonra razı qalıb, xəlifəyə üz tuturlar. Məmun imamı çox gizli şəkildə zəhərləyib, bu cinayətin üstünü nə qədər örtbastır etməyə çalışsa da, sonda həqiqət xalqa yayıldı. Ələvilər narahat olub qəzəbləndilər. Hakimiyyətini bir daha təhlükə qarşısında görən Məmun, bu dəfə yeni bir hiliyə əl atıb, hicrətin 204-cü iləndə İmam Təqini Mədinədən Bağdada gətizdirir. İmam zahirən könüllü, həqiqətdə isə məcbur olub Bağdada gedir. Bir neçə gündən sonra xəlifə o həzrəti öz sarayına dəvət edərək, ona qızı Ümmül Fəzillə evlənmək təklifini irəli sürür. İmam Təqi bu təklif müqabilində sükut edir. Məmun da susmağı razılıq əlaməti sayaraq tədarük fikrinə düşür. O, təntənəli şəkildə bir məclis qurmaq istəyirdi. Lakin Bəni Abbas bu xəbəri eşidib, narazılıq bildirərək dedilər, bu nə işli görürsən? Yenə hakimiyyəti Əli övladlarına vermək istəyirsən? Biz bu işə yol verə bilmərik. Aramızda olan neçə illik düşmənçiliyi unutmusan? Məmun soruşur, bəs sizin fikriniz nədir? Onlar dedilər, o uşaqdır və hələ elm bilikdən xəbəri yoxdur. Məmun dedi, siz bu ailəni yaxşı tanımırsınız. Onların kiçiyi də, böyüyü də elm sahibdir. Əgər istəyirsinizsə onu yoxlayın. İnandığınız və üstün saydığınız bir alimi gətirib, onunla bəhs etdirin, onda mənim haqq olduğumu görərsiniz. Abbasilər alimlərin arasında biliyi ilə ad çıxarmış Yəhya ibn Əksəmi seçdilər. Məclis quruldu. Yəhya İmam Təqiyə üst tutub, fiqh məsələlərindən birisini sual verdi. Buyurun görək, həcc mövsümü zamanı ehram bağlayıb heyvan ovlamış şəxsin hökmü necədir? İmam Təqi buyurdu, həmin şəxs o heyvanı hərəmdən kənarda ovlamışdır, yoxsa hərəmin daxilində. O bu işin haram olduğunu bilib ya yox. Heyvanı bilərəkdən ovlayıb yoxsa bilmədən. O şəxs azad insandır, yoxsa qul. Uşaq olub, yoxsa böyük. İlk dəfə belə edib, yoxsa öncədən də belə iş görüb. Ovladığı quşdu, yoxsa başqa heyvan? Böyük heyvan idi, yoxsa kiçik? O şəxs etdiyindən peşmandı, ya yox? Heyvanı gecə ovlayıb, yoxsa gündüz? Bağladığı ehram, ümrə həccü üçündü, yoxsa təmətdü? İmamın bu sualı müxtəlif hallara şaxələndirdiyini görən Yəhya ibn Əksəm, özündə zəifli hiss etdi və dili topuq vurmağa başladı. Bütün məclisdəkilər açıq-aşkar Yəhyanın acizliyini hiss etdilər. Məmun üzünü qohumlarına tutub dedi, qəbul etmədiyiniz həqiqəti indi anladınızmı? Cəmaat dağıldıqdan sonra Məmun həmin məsələnin izahını imamdan rica edir. O həzrətdə hər bir halı və ona uyğun şəri cəza ölçüsünü açıqlayır. Beləcə zamanın axını ilə imam saray alim və fəqihlərinin savadsızlığını
və özünün onlardan üstün olduğunu sübut edərək, imamətə əqidə bəsləmək fikrini xalq içrə yayırdı. Bir gün xəlifə Mötəsim, Bağdad şəhərinin qazisi İbn Əbu Duadın iştirakı ilə alimlərin toplandığı məclisdə bir suala cavab istəyir. Oğurluq etmiş şəxsin əli hardan kəsilməlidir? İbn Əbu Duad təyəmmüm ayəsinə istinad edib, əlin biləkdən kəsilməli olduğunu şəri ölçü bildirir. Digər alimlər dəstəmaz ayəsinə istinad edərək, əlin dirsəkdən kəsilməli olduğunu iddia edirlər. Xəlifə İmam Təqidən bu sualın cavabını istəyib təkid edir. İmam Təqi əleyhissalam buyurur, İndiki and verirsən, fikrimi deyərəm. Bunlar hamısı səhv deyir. Oğrunun yalnız barmaqları kəsilməlidir. Xəlifə soruşur, hansı dəlilə əsasən? Həzrət buyurur, Rəsulallah buyurur ki, səcdə bədənin 7 üzvü vasitəsilə yerinə yetirilir. Alın, əllərin 2 ovucu, 2 dizlər, ayaqların 2 baş barmaqları. Əgər oğrunun əli biləkdən yaxud dirsəkdən kəsilsə, namaz səcdəsini yerinə yetirə bilməyəcəkdir. Allah Teala Cin surəsi 18-ci ayədə buyurur, Şübhəsiz ki, bütün səcdəgahlar Allaha məxsusdur. Heç kəsi Allaha şərik qoşmayın. Elə isə Allaha məxsus olan üzvü kəsmək olmaz. Xəlifə o həzrətin cavabına qane olur. İmam Təqinin söhbətləri, elmi mübahisələri, böyük fikhi müşkülləri həll etməsi insanları heyran qoymuşdu. Şəbəlinəcə yazır, Məmun daima o həzrətin vurğunu olmuşdur. Çünki yaşının az olmasına baxmayaraq, öz fəzilət, elm, ağıl kəmalı ilə əzəmətini sübuta yetirmişdir. İbn Hacər Heytəmi qeyd edir, O yaşının az olmasına baxmayaraq, elm, bilik və helm baxımından bütün alimlərdən üstün olduğu üçün Məmun öz qızını onunla evləndirmək istəyirdi. Lakin xəlifənin israrı nəticəsində həyata keçmiş bu nişanın siyasi cəhətləri də var idi. Məmun bu evlilikdən bir neçə məqsəd güdürdü. Birinci, öz qızını imamın evinə göndərməklə o həzrətin bütün işlərindən xəbərdar olmaq istəyirdi. Tarix şahidliyidir ki, o qız öz vəzifəsinin öhdəsindən layiqincə gəlmişdir. İkincisi, nigah vasitəsi ilə imamı saraya yaxın saxlayıb, o həzrəti eyş-nuş, kef əyləncəyə cəlb etmək və bununla da xalq arasında müqəddəsliyini və nüfuzunu sındırmaq. Üçüncü, Ələvilərin qaldıra biləcəkləri qiyamların qarşısını almaq və xəlifəyə doğru məhəbbət yaratmaq. Dördüncüsü, avam kütlələri aldatmaq. Belə ki, bəzi vaxtlar Məmun etiraf etmişdir ki, mən qızımı ona görə imama verdim ki, qoy onların övladı olsun və mən Peyğəmbərlə Əli nəslindən olan bir uşağın babası olum. Ancaq xoşbəxtlikdən bu hilə baş tutmadı, çünki onun qızının heç vaxt uşağı olmadı. İmam Təqinin evladları isə başqa qadından törədi. İmam Təqi əleyhissalamın bu nigahı məsləhət bilmədiyi halda qəbul etməsi, Məmunun o həzrətə təzyiq etdiyini göstərir. O həzrət öz növbəsində saraya yaxınlığından bir sıra alimlər və əhl-beyt dostlarını qoruması üçün istifadə etmişdir. Hüseyn Məkkari deyir, bir gün Bağdada gedib imamın güzaranı ilə tanış oldum. Düşündüm ki, rifaha nail olduqdan sonra daha o Mədiniyə qayıtmaz.
O zaman imam üzünü kədər bürümüş halda mənə buyurdu: Hüseyn, Peyğəmbər şəhərində bir parça quru çörəklə duz yemək mənim üçün burada gördüyündən daha yaxşıdır. Odur ki, İmam Təqi əleyhissalam həyat yoldaşı Ümmül Fəzillə birlikdə Mədiniyə qayıdır və hicrətin 120-ci ilinə dək orada yaşayır. İmamların həyatının əsas cəhəti onların mədəni maarif sahəsinə diqqət etmələri olmuşdur. O həzrətlərin hər biri şagirdlər yetişdirərək ilahi maarifi təbliğ etmişlər. Lakin siyasi ictimai vəziyyət hər imamın dövründə eyni olmamışdır. İmam Baqir və Sadiq dövrlərində münbit şərait olduğundan onların tələbələrinin sayı 4000-ə çatmışdır. Lakin Təqi dövründən ta 11-ci imama qədər siyasi təzyiqlərin çoxluğu və daimi nəzarət altında olmaq bu həzrətlərə yalnız məhdud sayda şagird yetişdirməyə imkan vermişdir. İmam Təqinin 110 nəfər tələbəsi olmuşdur. Onların sırasında Əli ibn Məhziyar, Zəkəriya ibn Adəm, Hüseyn ibn Sənd Əhvazi və s. kimi elm və fiqh sahəsində sayılıb seçilən özünə məxsus mövqeyi olan şəxslər də olmuşdur. İmam Təqinin imkanlarının məhdud olmasına baxmayaraq, vəkil və nümayəndələr təyin etməklə İslam xilafətinin bütün məntəqələri ilə əlaqə saxlamış, şiə qüvvələrinin zəiflədilməsinin qarşısını almışdır. Bu nümayəndələr Əhvaz, Bəsrə, Bağdad, Kufə kimi şəhərlərdə fəaliyyət göstərirdilər. İmam əleyhissalam bəzi seçkin səhabələrin sarayda mühüm vəzifələrdə çalışmasına icazə vermiş, beləliklə də hakim dairələrdə xalqa himayədarları təmin etmişdi. O həzrətin Mədinədəki qısa ömründən xalqa rəftarına nümunə olacaq bir neçə rəvayətə nəzər salaq. Əhməd İbni Hədid rəvayətidir. Bir dəstə ilə həcc mövsümünə Məkkiyə gedirdik. Yolda quldurlar mallarımızı qarət etdilər. Mədiniyə yetişdikdə İmam Təqinin huzuruna gedib başımıza gələnləri anlattıq. O həzrət bir neçə dəst libas və bir miqdar pul gətirilməsini əmr etdi. Sonra onları mənə verib buyurdu: Pulları dostların arasında quldurların qarət etdiyi miqdarca bölüşdürərsən. Mən pulları bölüşdürdükdə İmamın verdiyi pulun eynən qarət olmuş mallarımızın miqdarında olduğunu gördüm. Məhəmməd İbni Səhi Qumi deyir ki, Mədinədə İmam Təqinin huzuruna yetişdim. O həzrətdən bir dəst paltar xahiş etmək istəyirdim. Lakin vidalaşana qədər öz istəyimi bildirə bilmədim. Sonra Peyğəmbər məscidinə gedib ibadət etdim və Məkkiyə doğru yola düşdüm. Birdən əlində bir dəst libas tutmuş bir şəxs karvanların arasında məni axtaran gördüm. Mənə çatıb, İmam bu libası sənin üçün göndərdi, dedi. İmran İbni Mühəmməd Əşəri nəql edir ki, İmam Təqinin huzuruna getdim. İşlərimi bitirdikdən sonra o həzrətə dedim: Ümmül Həsən sizə salam göndərdi və özünə kəfən düzəltməsi üçün libaslarınızdan birini ona hədiyyə etməyinizi rica etdi. İmam buyurdu: Onun bu işə ehtiyacı qalmadı. Geri döndüyümdə Ümmül Həsənin artıq 10 gün öncə vəfat etdiyini öyrənincə imamın nəyi nəzərdə tutduğunu anladım. İmam Təqi əleyhissalam Mədiniyə qayıtdığı zaman Bağdad əhalisinin bir qismi o həzrəti ötürmək üçün şəhər kənarına da gəldilər. Axşam vaxtı köhnə məscidi olan bir yerə yetişdilər. Məscidin həyətində o zamana qədər meyvə verməyən bir sidr ağacı bitmişdi. İmam su istədi və o ağacın altında dəstəmaz aldı.
Akşam namazını cemaatle birgə qılıb uzun şükür səcdəsi etdi. Sonra oradakılarla vidalaşaraq yola düşdü. Səhəri ağac çiçək açıb gözəl bir meyvə verdi. Bu vəziyyəti görənlər heyran qaldılar. İllər sonra rəhmətli Şeyx Müfidin o ağacı gördüyünü və meyvəsindən yediyini nəql edirlər. İsmail İbn Abbas Haşimi belə rəvayət edir. Bayram günü 9-cu İmam Təqinin hüzuruna yetişdim və dolanışığımın ağırlığından ona şikayət etdim. Həzrət canamazını qaldırıb bir ovuş torpaq götürdü. Əlinin bərəkətindən torpağın qızıla çevrildiyini gördüm. İmam onu mənə verdi. Mən onu bazara apardım. 16 misqalı idi. Əli İbni Cərir deyir, İmam Təqinin hüzuruna getmişdim. O həzrətin qoyunlarından biri itmişdi. Qonşulardan birini oğurluqda ittiham edərək çəkə-çəkə o həzrətin yanına gətirdilər. İmam buyurdu, vay olsun sizə, o oğurluq etməyib, qoyun filankəsin evindədir, gedin onu gətir. İmamın buyurduğu evə gedib qoyunu orada tapdılar. Ev sahibini oğurluqda günahlandırıb döyəclədilər və paltarını çırdılar. Amma o qoyunu oğurlamadığını and içirdi. Onu imamın yanına gətirdilər. İmam əleyhissalam buyurdu, niyə bu kişiyə zülm edirsiniz? Qoyun özü onun həyətinə girmişdir və onun bu işdən xəbəri yoxdur. Sonra imam onun könlünü almaq və cırılan paltarının əvəzini ödəmək üçün bir miqdar pulu o kişiyə bağışladı. İmam Rızanın xas səhabəsi və onun şəhadətindən sonra zindana atılan Əbu Səlt Hərəvi deyir, zindana atıldığım gündən bir il keçirdi. Bu müddət ərzində çox sıxıldım. Axır bir gecə oyaq qalıb, ibadət və dua ilə məşğul oldum. Peyğəmbər və Əhl-i Beytə təvəssül edərək, Allah Taaladan məni zindandan qutarmasını istədim. Heç duam bitməmişdi ki, İmam Təqini öz yanımda gördüm. Məndən, ey Əbu Səlt, sıxıldın mı? Soruşdu. Bəli, and olsun Allaha ki, sıxılmışam dedim. Buyurdu ki, ayağa qalx. Sonra qollarımdakı zəncirlərə toxundu, qandallarım açıldı. Əlimdən tutub zindandan bayıra çıxardı. Sonra buyurdu, get, Allah köməyin olsun. Bundan sonra heç vaxt məmunun üzünü görməyəcəksən, o da səni görməyəcək. Həqiqətən də İmam Təqinin buyurduğu kimi oldu. Bu hədislər İmam Təqi əleyhissalamın kəramət və qeyri-adiliklərini çatdıran hadisələrdən bir qismi idi. Peyğəmbərimiz və məsum imamlar hər zaman insanlara mənəviyyat süfrəsini açmışlar. Məsumların hər bir hərəkəti, sözü, dostluğu və hətta adi həyatlarının hər parçası onlarla təmasda olanlar üçün bir dərsdir. Onlarla ünsiyyət tapan hər insan istədiyi vaxt elm və əxlaq xəzinəsindən bəhrələnə bilər. Bir çətinlik üz verdiyidə onların vasitəsilə lazımı yardım ala bilərlər. Aydındır ki, belə bir mənəviyyat ocağı, belə bir ilahi məktəb başqa heç bir zaman və heç bir yerdə görünməmişdir. Özünə məxsus və faydalı olan belə bir məktəb insanlar içində böyük cazibiyə malikdir. Bu səbəbdən Əməvi və Abbasi xəlifələri insanların Əhl-i Beyti olan rəğbətini soyutmaq və bacardıqca insanları onların ətrafından dağıtmaq məqsədi ilə əllərindən gələni əsirgəməmişlər. Sanki beləliklə öz xilafət təhlükəsizliklərini təmin edərək, ilahi rəhbərləri hakimiyyətdən uzaq saxlamağa nail olacaqdılar.
ən son əlacı da o pak insanları şəhid edib aradan aparmaqda görmüşlər. Hicrətin 218-ci ilində Məmun vəfat edir. Ondan sonra qardaşı Mötəsim xəlifə olur. O imamı nəzarət altında saxlamaq məqsədi ilə 220-ci hicri ilində Mədinədən Bağdada gətirir. Çox keçmir ki, imamın böyük şəxsiyyətindən narahat olan, qəlbi kin-kudurətlə dolu Mötəsim o həzrəti öldürmək fikrinə düşür. Nəhayət o öz çirkin məqsədini həyata keçirib, İmam Təqini vəzirlərindən birinin katibi vasitəsilə zəhərləyib şəhid edir. Başqa bir rəvayətə əsasən, o həzrəti Məmunun qızı Ümmül Fəzl vasitəsilə zəhərləyərək şəhadətə yetirmişlər. O zaman imamın mübarək ömründən cəmi 25 il neçə ay keçirdi. Onu qüsl edib kəfənləyir və Bağdaddakı Qüreyş qəbristanlığında möhtərəm babası İmam Kazım əleyhissalamın qəbrinin kənarında dəfn edirlər. Hal-hazırda mübarək məqbərəsi Kazımeyn adlanan ziyarətgahda yerləşir. İmam Təqinin 4 oğlu və 4 qız övladı olmuşdur. O həzrətin nəsli oğlanları İmam Əli Yənnəqi və Əbu Əhməd Musa ilə davam etmişdir. İmam Təqi müdrik söz xəzinəsindən günümüzə gəlib yetişən pay cəmi 250 hədisdən ibarətdir. Biz də o həzrətin hikmət çeşməsinə başvurub bir neçə incini diqqətinizə yetirmək üçün seçdik. Qoy bu müdrik kəlamlar könlümüzü oxşuyub ruhumuzu saflaşdırsın. İmam Məhəmməd Təqi bütün müsəlmanlara belə nəsihət edir: pis adamla dostluq etməkdən çəkin. Həqiqətən o sıyrılmış qılınca oxşuyur. Gözəl görünsə də pis təsirlidir. Həqiqətən mallarınızı cəmaatın hamısına çatdıra bilərsiniz. İnsanlar arasında üzü gülərlik və xoş rəftarı genişləndirin. Bir işi görməzdən əvvəl düşünmək səni peşmançılıqdan amanda saxlayar. Hər kim Allaha sığınaraq xalqa möhtac olmaqdan çəkinərsə, xalq ona möhtac olar. Və pisliklərdən çəkinməyi özünə sənət edən kimsə xalqın sevimlisinə çevrilər. Zülm edən, ona kömək edən və ona razı olan şəxslər o zülmdə şərikdirlər. Müsəlmanın əməl dəftərinin başlığı onun gözəl əxlaqıdır. Üç şey insanı Allah rızasına qovuşdurar: çox əhv diləmək, insanlarla mülayim rəftar etmək və çox sədəqə vermək. Üç xislətə sahib olan insan peşman olmaz. İşləri məsləhətləşərək görmək, tələsməmək və bir qərara gəldikdə Allaha təvəkkül etmək. Kim Allahdan başqasına yönələrsə, Allah onu o adamın öhdəsinə buraxar. Kim biliyi olmadan bir iş görərsə, dağıtdığı qurduğundan çox olar. Zahidlik fəqirliyin zinətidir. Şükr etmək zənginliyin zinətidir. Səbr etmək bəlanın zinətidir. Gözəl danışmaq sözün zinətidir, təvazukarlıq elmin zinətidir. Gözəl ədəb ağlın zinətidir.
gülərüzlülük cömərtliyin zinətidir. Minnət etməmək yaxşılığın zinətidir. Xuşu namazın, boş və faydasız işləri tərk etmək isə təqva və dindarlığın zinətidir. Din izzətdir. Elm xəzinədir. Susmaq nurdur. Dinə qarşı ən güclü zərbə bidətdir. Xalq hidayətçisi ilə düzələr. Bəlalar dua ilə uzaqlaşarlar. İnsanın kəmalı ağlındadır. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.